təsərrüfatla bağlı. Kənd təsərrüfat nazirliyinin burada region idarəsi var da. Nə deyir? Onun boyunun bu çıxır gedir. Bunun hal-hazırda bu qurdun sertifikatı var. Bu hansı sortdur, nədir? Yes, bu toxumu ki bu rayona gətirən var ha. Bunu kim gətiribdi? Bunu da Şirxan adında deyir, o baxır. Baramaçılıq. Baramaçılıq rayon üzrə bu qurdun toxumun hər hansı bir yerdə müqavilə kim bağlayır? Hansı var məsələn? Onu Şirxan adında bir şəxs gətirir. Biz o Şirxan adında şəxsi qurdun yanına gətirə bilmirik ki. Bu qurdun rəhbəri edən. Siz bunu tutaq aparıb ona təhvil verin. Bu hər hansı sortdur. Bu neçə gün yeyəcək? O Şirxan hal-hazırda bu işin mütəxəssisidir. Bilmirik onun bəlkə də. Hədə açılan barama. Füzuli rayonu Böyük Bəhməlli kənd sakinlərinə yetişdirilməsi üçün verilən barama qurdları yetişməli olduğu vaxtdan 20 gün keçməsinə baxmayaraq hələ də baramaya çevrilməyib. Kənd sakinləri hər biri 5-8 min manat xərc çəkdiklərini, qurdların barama olmadığına görə isə külli miqdarda ziyan etdiklərini bildirirlər. Füzuli rayon icra hakimiyyəti və kənd təsərrüfatı nazirliyi isə məsələ ilə bağlı sakinləri dinləmir, eləcə də onlara dəyən ziyanın ödənməsi üçün heç bir addım atmırlar. Bax, bunu hal-hazırda sizə verəndə, bunu bir mütəxəssis. Baba, görürsünüz bunu. Elə bu yetişdirilib gətirib bahala salıb, elə mi? Bu xırda bir şey olub da. Xırda olub. Görsənməyən bir şey. Görsənməyən bir şey olub, görürsünüz. Qarışqadan xırda. İndi bunu icra başçısı mən deyildi ki, anamız dedi ki, deyib ki, bir həftədə saxlayın görək. Elə mi? İndi bir həftədə saxlayandan sonra bu nə olacaq görəsən? Bunu bir həftədə saxlayana qədər mən elə hesab edirəm ki, bu təmiz 99% silinəcək. Məndə yer var, amma gedəcək. Göstərim nə tər olacaq. Hə, bir yerdə yer var. İndi keçən illəri bir mən qulağa. Keçən illər belə qurdlar bundan idi. Çox fərq var. Yox, qurdun formasında adı qurd eyni yeməyi eynidir. Amma o qurdun ipək qurdu. O qurd yediyi ilə yetişirdi, sapsarılırdı. O ipəkdir, bu ətdiyə verir. Bu elə bir kökəlmək üçündür. Ətdir, ətdir. Bir müddət kökəlir, bir müddət arıqlıdır. Öyle bu qurd iki gündən bir rəngin dəyişir. Siz getmişdiniz icra kimi? Mən getmişdim, özüm getmişdim. Özüm də başqa sual verdim ki, əgər bu qurd, hələ onu da dedim ki, şər deməsə xeyir gəlməz. Bu qurd 3 günə, siz verdiyiniz müddətə 3 gün müddətində təmiz silinib batsa, bunun sonraki ziyanlığı bizə kim ödəyəcək? Hə, nə deyir? Dedi ki, onda çağırıb nazirliyə yuxarı dəyəcəm. Hansı nazirliyə? Demədi. Bakıya, kətəsafat nazirliyinə baxır. Kətəsafat nazirliyinə baxır. Hə, bura. Dedi ki, onda çağırıb dəyəcəm. Dedim ki, çağırıb deyəndən sonra, biz bu qurdun, ondan sonra bununla nəcəz sübut edəcək ki, biz bunu saxlamışdıq. Bizə indi lazımdır ki, bu qurd hal-hazırda yiyir, sarımı, ona mütəxəssis lazımdır ki, onu deyir ki, burada kümdarın... Hal-hazırda bizim bu barama tədariki olan müəssisənin orada bir, orada nədir, ekspert yoxdur mu? Bununla başa çıxan bir insan yoxdur mu? Varsa da gəlib baxmır. Baxmır. Mən çox təkid elədim, dünən başçıya da dedim. Bunu ki, barama olsaydı, kilosunu neçəyə verəcəkdir? Barama olsaydı, kilosunu 9 manatdan bizə götürəcəkdir. 9 manatdan götürəcəkdir. Siz akta qol çəyəmsiniz? Xeyr, akta heç bir şey qol çəyəmsiniz. Elə-belə verdik ki, ala. Hə, qurdu veriblər ki, saxlar biz... Belə çıxır ki, hər ildir, heyl olur. İndi belə çıxır ki, bu qurdlar kimlərin adına yazılır, amma verilir sizlərə. Bu qurdların biz kimlərin adını olduğunu da bilmirik. Elə bir biz götürürük, yazdığı tutaq ki, qutuları. Bizə verirlər ki, bunu saxlayın. Bunu saxlayın, təhvil verəsiniz ora. Özümüzdə, müqabilə özümüzündür. Amma biz hansısa kəndin, hansısa idaranın hesabına yazdırırıq. Ta orada ad getmir. Aydın, idarələrin məhsələrin adına yazılır, amma sizə deyilir. Amma rəsmi sənət uçaqların öz adına. Sizin? Öz adına. İndi bir dənə üzr istəyəm, bir dənə də sual verəcəm sizə. Hal-hazırda, bax, bu qurdla bağlı. Kənd Təsərrüfat Nazirliyinin burada region idarəsi var. Nə deyir? Onun. Bunun hal-hazırda bu qurdun sertifikatı var, bu hansı sortdur, nə deyir? Yes, bu toxumu ki, bu rayona gətirən var. Bunu kim gətiribdir? Bunu da Şirxan adında o baxır. Baramaçılıq. Baramaçılıq. Rayon üzrə bu qurdun, toxumun hər hansı bir yerdə müqavilə kim bağlayır? Hansı var məsələn? Onu Şirxan adında bir şəxs gətirir. Biz o Şirxan adında şəxsi qurdun yanına gətirə bilmirik ki. Bu qurduna rəhbərlik edən. Siz bunu tutaq aparıb ona təhvil verin. Bu hər hansı sortdur. Bu neçə gün yeyəcək? O Şirxan hal-hazırda bu işin mütəxəssisidir. Bilmirik onun da. Hədə açılan bu baramaçılıqdır. Hələ gedib ora mən dəyərəm. İndi bir üzr istəyirəm. Bir dənə qutu. O qurd var ha, o deyək ki, toxum. Neçəyədir?
Onun qiymətini biz bilmirik necə olur. Təxmini. Təxmini yox, qiymətini bilmirik. Onun özəri bilir ki, bu bir toxum da, toxum da. Bircə şey deyim ki, bunların sortuna görə qiymətləri var. Məsəl üçün deyim, elə hesab elə ki, yaxşı sort 15 manatdır, aşağı sort 5 manatdır. Amma bu qurdun millətə bax. Böyük Bəhməni kəndi bax bütün qurd oyunda saldı, barama oyunda saldı. Bax millətə batırıb gedir. Bu o vəziyyətdir. Bunun da müddəti az qalıb, çox az qalıb. Neçə gün qaldı müddət? Bunun mən elə hesab edirəm ki, bu bir həftə təmiz hamıdan qurd çilinəcək. Çox. Misal çilinəcək. İnsanlar hamısı düşdülər hamısı. Hamısı getdi ziyanı. Əlbəttə ziyanı. Ziyanı ödəyən bir adamda məsuliyyət daşıyan heç kim yox. Heç kimə yaxınlaşmır deyir bizlikdə. Rayon hakimiyyəti deyir get kimisə bu öldür, amma mənsimə gəlmə. Deyir ki bizlikdə. Və kimlikdə? Rayon icra hakimiyyəti. Mən dünən onu sual da verdim ki, bizə quldu gətirən adamı verir. O bizə desin ki, bu haranın toxumudur? Aysun, bu nə toxumudur? Bu niyə bizə bu günə qoyur? Bəs biz zülüm çəkilib, gedib borc yarpaq alırıq, borcu biz səfərə tuturuq. Onun pulunu biz ödəyə bilmirik. İndi qalmışıq sabahlar. Bu gəstə getdi, mənə pul ver, işlətmişsən ver. Hardan alıb verməliyəm mən onu? Bas. İndi bax bu dəqiqə hal-hazırda asaqlar, bax. Adiyyət üzrə ölkəmizin mərdi. İndi mən sizin ərzəninizdə hamısını götürüb əlimdən gələn dəstəyə verəcəm. Burada deyirlər, ədalətsizliklə ədaləti bərpa etmək olmaz, hörmətli alalıyır. Görürsən, Böyük Bəhməni kəndinin sakinləri, bax, yetim yeşil, şəhət yoldaşı, ona bax, sən zərək. Hansınızın evində, bax, belə bir şərait var, sən zərək, ona. Bu nə, buna bax, bu yazıqlar buradan pul alır, bu hələ yarpağı pulla alırlar. Bunları toparın, indi göstərirəm sizə. Hal-hazırda, bunu neçə alırsınız? Qardaş, bunu neçə alırsınız? Çəkim 5 manat. Burada nə deyirlər? Çəkim deyirlər. Çəkim, tut ağacı. Tut ağacıdır. Buna nə qədər versiniz? Bir tutacağı ağacı indi bu saat 7 manatdır. İndi 7 manatdır. Bunun bir də, bax onu neçə günə yiyəcəklər o? O əgər yiyirsə, o haradasa axşama kimi qutaracaq. Qutaracaq. Bir gündə. Bir gündə nə qədər yiyir? İndi bir gündə 4 dəfə yarpaqlanır. Ha. 4 dəfə yarpaq. Elə yəsə bilir ki, çumun böyüklüyündən asılıdır. Aha. O çum ola bilər ki, 3 qom aparar. Bir gündə o haradasa 9 çəkil yeməlidir. Tut ağacı yeməlidir ki, o 40 gəlsin, o səviyyə çatsın. Aysa. O ağacda əvvəl 5 manatıdır, indi 40-daşıb deyin 7 manat. 7 manata bunu alırsınız. Hə, 7 manata bax. İndi gündə babından nə qədər verirsiniz o qurtlara? İndi hal-hazırda bu saat gündə ona 800 qom, 10 qom, hələ ümumiyyətli 70 manat. Günə 70 manat. Bax, ona pul verir. Allah. Hə, bax, nə görün insanlar nələr çəkirlər. Hə, bax, indi gəldik, hara? Vay, vay. Arkadaş, buranın işin yandı görün. Yandı görün buranı. Allah, bu nədir? Hə, bax. Gəl bura, qaqaş, gəl bura. Kimindir bu, barama kimindir? Barama gələn həmən oğlanın. Baxın. Aya, bu nədir burada? Deməli, bibinindir də, hə? Burada, o qaqaşı çağır bura kim? Bax, xaç olacaq. Gəl bir sən qabağa kes. Bir dənə də bax, gör bu yeri götürə bilsən. Götürürəm mən, hamısını götürür. Baba, get. Bax, vaxtı keçib qırılır. Hə, bax görürsən. Baramıya getmir. Getmir bu. Bax, bu, gör, 30 neçə gündür biz bunu saxlayırıq. İndi bu, baramıya getmədi, baramıya da getmir. Bu öncə barama olmalı idi. Bu barama olmalı. Neçə gündür bu buradadır? Bu, haradasa olar, 20 gün olar bəlkə. 20 gün? Hə, elə bil ki, 10 gün, 12 gün o saxlanılır tərəcədə asmalı. Ondan sonra yendirilir saxlanılır. Qaqaş, işin olmasın, işin olmasın, sizə nə işin olmasın. Dayıcan, indi qaqaş, oğlanı çağır, bura baxanı. Gördüyünüz kimi, bax, bura barama məhv olur də bu. 4 günə eşit sən məni. Haradadır oğlan? Sən baxsan, qaqaş, sən də gəl bura. Burada neçə qutu baramaz bu? 5 qutu da bu. Bax bu günləri, bax bu yem nə qədərlikdir burada? Yem bax bu nə qədər puldur bax bu. Hə? 10 qum. 10 qum. Mənim də qumumu 4 dəfə götürmüş. İndi yox belə qarşı, deyə o vəsaitdən gedir, sənin verdiyin puldan gedir. Mənə o vəsait xərcləyirsən sən buna. Bu da batır, ölür. Hə? Bir dənə sizdən. Gündəlik. Gündəlik. Bu da həqiqətən bura böyük bir fermadır. 5 qutu da hələ bu. Deməli, hal-hazırda bu da belə. Bu da 3 günə məhv olur da bu da. Elə mi Asaka? Çox çəkməz. Çox çəkməz. İndi bu kətdə hamı da belədir vəziyyət. Bəlkə də ki, bizdən bura gedir, onu fərqli vəziyyətdən bizdən də çəkməz. Hal-hazırda bir dənə deyib bura. Eləmi?
Burada bax indi bu. Buranın rəhbərliyi, icra nümayəndələri, bələdiyyə, adət üzrə bu baramaçılığa təsərrüfatı yeni açılan yer var da bura. Onlar gəlib baxırlar mı siz bu durumunuz bu vəziyyət? Nə dedilər? Hə. İndi siz onlara deyirsiniz mi? Sual verdin mi? Keçən ilki barama qurduna bu iki qurd arasında fərq idi. Nə dedi? Deyir bu yalnız günlük. Neçə gündür saxlayırsan? Keçən ayın 27-sindən beri. 27-sində siz bunu saxlayırsınız.